по деревне пролетел. Я хуй. Блять, он оттуда. Rusiyanın Belgorod vilayətinin Soloxi kəndinin Ukrayna silahlı qüvvələri tərəfindən atəşə tutulduğu iddia edilib. Bu iddia ilə Belgorod vilayətinin qubernatoru Vyacheslav Gladkov çıxış edib. Qubernatorun sözlərinə görə hadisə zamanı 3 nəfər yaralanıb, 1 nəfər isə ölüb. Qubernator hərbi əməliyyatlar başlayan dövrdən Belgorodda ən çətin situasiyanın məhz bu gün olduğunu qeyd edib. Yerli sakinlər sosial şəbəkələrdə Belgorod üzərində partlayışların olduğunu, hava hücumundan müdafiə sisteminin işə düşdüyünü yazıblar. По деревне пролетел. Я хуй. Блять, он оттуда. Короче, я лично видел, как, блядь. То ли грады, то ли хуй знает, что, блядь.